Salam əziz və dəyərli Bakı musiqi alətlərinin müştəriləri. Bu gün sizlərə bu piano oturacaqlarını təqdim eləmək istəyirəm. Yeni gəlib hamısı. Və hər cürə, hər rəngdə varımızdır. 2 dənəlik də var. Bax görürsüz, 2 nəfərlik var. Tənzimlənir hamısı. Bax görürsüz, ağ rəngində, belə var ağ rəngində. Belə var. Depo ilə olanlar var. Yəni görürsüz, açılır, deposu da var. Ya görürsüz burada. Aç onu da bir dənə. Belə var. Görürsüz, bax bunlar ağ rəngdə olanlardır. 2 dənəlik də var, 2 nəfərlik. Hansı da tənzimlənir. Yəni yuxarı, aşağı boyuna görə. Görürsüz, bax belə qara rəngli olan da var, sonra belə korişnevi rəngli olan var. Kimə maraqlıdırsa, buyurub müraciət elə bilərsiniz Bakı musiqi alətləri dükanına.